Qoç bürcü, 29 sentyabr 2023-cü il. Həvəslə yeni bir işə başlayacaqsınız. Bu, asan olmaya bilər. Amma başladığınız işdən əl çəkməyəcəksiniz. Əzmkarlığınız sayəsində əla nəticələr əldə edəcəksiniz. Uzun müddət öhdəsindən gələ bilmədiyiniz işlərə qayıda bilərsiniz. Bugün bütün işlərinizi yüksək səviyyədə bitirəcəksiniz. Dostlarla söhbət etməkdən həzz alacaqsınız. Gün dostlarınızla bir yerə getmək üçün mükəmməldir. Romantik səfərdən vaz keçməyin. Bu səfər uzun müddət yadda qalacaq. Ev işləri görmək, yaxınlarınıza kömək etmək üçün də əlverişli gündür. Buğa bürcü, 29 sentyabr 2023-cü il. Qeyri-adi görüşlərə və inanılmaz tanışlıqlara hazır olun. Əvvəllər haqqında çox eşitdiyiniz insanlarla söhbət etmək, hətta onlarla dostluq etmək şansı olacaq. Bugün yeni şeylər öyrənməklə yanaşı, bugünə qədər bildiklərinizə fərqli bir yanaşma əldə edəcəksiniz. Yeni ideyalar yaranacaq. Siz bu ideyaları tezliklə həyata keçirməyi planlaşdıracaqsınız. Bəzi buğalar planlar və prioritetlər barədə qərar verə biləcəklər. Başqaları ilə danışıqlar aparmaq həmişəkindən daha asan olacaq. Mübahisə etdiyiniz insanlarla belə ümumi dil tapacaqsınız. Əkizlər bürcü, 29 sentyabr 2023-cü il. Pul xərcləməyə tələsməyin. Kör təbii alışlar üçün münasib deyil. Düzgün seçim etmək sizin üçün çətin olacaq. Lazımsız şeylərə küllü miqdarda pul xərcləməsəniz, hər şey yaxşı olacaq. Səhər çoxdan diqqət tələb edən işlərin öhdəsindən gələcək. Axşamlar yaxınlarınızla gözəl vaxt keçirəcəksiniz. Köhnə planlara, əvvəllər reallaşması mümkün olmayan ideyalara qayıtma imkanı yaranacaq. Bu dəfə dərhal olmasa belə hər şey yoluna düşəcək. İsrarlı olun, dəfələrlə cəhd edin. Xərçəng bürcü, 29 sentyabr 2023-cü il. Günün birinci yarısında işləriniz planlarınıza uyğun getməyə bilər. Narahat olmayın. Gözlənilməz iş səbəbindən dostlarla görüşü təxirə salmalı və ya iş üçün istirahəti qurban verməli ola bilərsiniz. Gün maraqlı olacaq və pozitiv hadisələr olacaq. Nikbinliyinizi itirməyin. Müsbət tendensiyaların təsiri hər saat artacaq. Axşam xoş sürprizlər, gözəl xəbərlər və maraqlı təkliflərlə zəngin olacaq. Yaxınlarınızdan gözlənilməz hədiyələr ala bilərsiniz. Bəzi xərçənglər isə uzun müddətdir gözlədikləri eşq etirafını nəhayət ki eşidəcəklər. Şir bürcü, 29 sentyabr 2023-cü il. Pulla bağlı istənilən məsələlərin həlli üçün əla gündür. Uzun müddətdir ki, gəlirlərinizi artırmağın yollarını düşünürsünüz. İntuisiyanıza qulaq asın. O, bugün sizə bunu necə edəcəyinizi söyləyəcək. Bugün eyni zamanda lazımsız şeylərdən qurtulmaq, yaxşı pul qazanmaq imkanınız olacaq. Yaxınlarınızla münasibətlərdə yaxşılığa doğru dəyişikliklər mümkündür. Sizə əziz olanları daha yaxşı başa düşəcəksiniz. Bir çox mübahisələrə səbəb məsələlərlə dərhal razılaşacaqsınız. Köhnə problemləri sakitcə müzakirə etmək, onların niyə yarandığını aydınlaşdırmaq bugün sizin üçün asan olacaq. Qız bürcü, 29 sentyabr 2023-cü il. Əvvəllər hamını çaşdıran çətin suallara bugün çox asanlıqla cavab tapacaqsınız. Çoxdan əldə edilmiş faydalı bilikləriniz sayəsində danışığınız və hərəkətləriniz çoxlarını heyran edəcək. Sizi əvvəllər görmək istəməyən insanlar belə sizinlə maraqlanacaq və dostluq etmək istəyəcəklər. Bugün diqqətinizi bir işə cəmləyə bilməyəcəksiniz. Ona görə də eyni anda bir neçə işi görməyə hazır olun. Gün olduqca yorucu olsa da gözlədiyinizdən daha çox vaxtınız olacaq. Bununla yanaşı, çox gözəl bir insanla söhbət etmə imkanınız olacaq. Tərəzi bürcü, 29 sentyabr 2023-cü il. İntuisiyanıza güvənin. Bugün o, son dərəcə kəskin olacaq və bir çox çətin suallara cavab tapmağa kömək edəcək. Yeni tanışlarla münasibətləriniz ahəngdar şəkildə inkişaf etməsi üçün necə davranacağınızı müəyyən edə biləcəksiniz. Yaxınlarınızla ünsiyyət qurmaq asanlaşacaq. Hətta kiçik fikir ayrılıqları və mübahisələr üçün heç bir səbəb olmayacaq. Günorta saatlarında çox işləməməyə çalışın. Günün ikinci yarısı üçün yorucu və çətin işlər planlaşdırmayın. Stresli vəziyyətlərdən
qaçmağa çalışın. Gücünüzü bərpa etməyə, enerji ehtiyacınızı doldurmağa nəyin kömək edə biləcəyini öyrənməyə çalışın. Əqrəb Bürcü 29 sentyabr 2023-cü il. Bugün tək başına hərəkət edin, çünki hətta ən çətin işlərin öhdəsindən tək gələ bilərsiniz. Kömək və məsləhətə ehtiyacınız olmayacaq. Amma bu sizə heç kimin kömək təklif etməyəcəyi demək deyil. Əksinə, yaxınlıqda sizin qayğılarınızın yükünü bölüşməyə hazır olan çoxlu insan olacaq. Ancaq onların hamısına etibar etmək olmaz. Dəstək axtarmaq qərarına gəlsəniz, diqqətli və seçici olun. Səhər müsbət tendensiyaların təsiri kifayət qədər nəzərə çarpacaq və zaman keçdikcə yalnız güclənəcək. Axşam xoş sürprizlər və xoş xəbərlər alacaqsınız. Oxatan Bürcü 29 sentyabr 2023-cü il. Gün narahat və təlaşlı olacaq. Buna baxmayaraq, həyatdan şikayət etməyəcəksiniz. Əksinə, baş verənlər çox sevindirici olacaq. Arzuladığınız insanlar yaxınlıqda olacaq. Onlarla ünsiyyət sizi hər zaman sevindirir. Çox şey yaxşı nəticələnəcək. Narahat olmaq üçün ciddi səbəbləriniz olmayacaq. Pul ilə diqqətli olun. Alış-veriş etməzdən əvvəl 2 dəfə düşünün. Lazım olmayan şeylərə çox pul xərcləməməyə çalışın. Bugün maliyyə məsələlərinə ciddi yanaşsanız, sonradan peşman olmayacaqsınız. Oğlak Bürcü 29 sentyabr 2023-cü il. Səbr edin, bugün hadisələr kifayət qədər ləng inkişaf edəcək. Hətta sadə işlərin belə dərhal öhdəsindən gəlmək mümkün olmayacaq. Bütün məsələlərin həlli gecikə bilər. Başladığınız hər şey vaxtında tamamlanmayacaq. Vəziyyətə təsir edə bilməyəcəksiniz. Amma narahat olmayın. Ciddi problemləriniz olmayacaq və kiçik problemlərin öhdəsindən tez gələcəksiniz. Sənin nəyin xoşbəxt etdiyini daha yaxşı düşün. Müsbət əhval-ruhiyyəyə kökləndiyiniz zaman əvvəllər görmədiyiniz fürsətləri görəcəksiniz. Dolça Bürcü 29 sentyabr 2023-cü il. Günə faydalı fəaliyyətlərlə başlamağa dəyər. Əgər boş yerə vaxt itirməsəniz, özünüz və başqaları üçün çox faydalı işlər görmüş olarsınız. Bəzi ailə problemlərini həll etmək, çətin vəziyyətdə qalan yaxınlarına dəstək olmaq imkanı yaranacaq. Bəzi dolçalar son vaxtlar qohumları ilə anlaşmağın nəyin çətin olduğunu anlayacaq və münasibətləri yaxşılaşdırmağın yolunu tapacaqlar. Günün ikinci yarısında isə istirahət üçün uyğun zamandır. Hansısa maraqlı yerə getmək, qeyri-adi tədbirlərdə iştirak etmək imkanı yaranacaq. Balıqlar Bürcü 29 sentyabr 2023-cü il. İç səsinizi dinləyin. Hisslərinizi sıralamaq, son vaxtlar sizi narahat edənləri anlamaq, köhnə problemlərin həllinin açarını tapmaq üçün əla gündür. İntuisiya sizə kömək edəcək. Başqalarının məsləhətləri faydalı olmayacaq. Gözləmədiyiniz xərclər ortaya çıxa bilər. Amma bu xərclər boşa getməyəcək. Narahat olmayın. Burada əhəmiyyətli məbləğlərdən söhbət getmir.